görüşəsən? Sən də yox. Görə bilərsən. Anne, nə istəyirsən sən? Nə istəyirsən? Mənlə görüşəcəksən? Sən mən təhdid edirsən. Mənlə görüşəcəksən. Yox, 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 yüz kimi yox. Kimini bəsdir? Təqib eləyir vətəndaş, mülki şəxsdir. Təqib eləyir, maşını saxlatdırır. Maşını saxlatdırır. Aç sən mi yayını? Saxlatalıq niyə yaymışsınız? Mənim ailəm orada işimiz deyil, saxlatalıq təşkilat edildi. Biz də görüşəcəyik. İndi də 102 ilə bizi təhdid edir. Tərpərdə. Nömrəsi. Şəhriyar, otur getdik. Bax, hazırda bu maşın. Bu nömrəli maşın Azərbaycan dövləti. Mən sənə müraciət edirəm. Bu nömrəli maşın məni kəndin ortasında saxlayır, mənim əvəkdaşlarımı təhdid edir, mənə müraciət edir, məni ölümlə hədələyir. Sən də oturub düşünürsən, mən indi müraciət edirəm. Bu adam haqqında dərhal tədbir görülməsə, mən burada müraciət edirəm. Mən bu ölkənin vətəndaşıyam. Kimdir ki mənə gəlib, vətəndaş mənlə deyir, görsəcəyim, nə bilim, nə verəcəyim. Yanımda yüyük müdafiətçi Rüfət Səfərov, əməkdaş Kamran Həsənli, Kural Novruzov, mən də burada. Bu adam məni yolun ortasında saxlayır. Ha deyir ki, sənlə görüşəcək, mənlə nə görüşəcək? Mən xaiş edirəm ki, onu paylaşasın. Ailəsi saxtakarlıq edir ki, bəli. Çəkməyin, çəkməyin, bizə çəkmişik. Mən indi buradan müraciət edirəm. Bu da ikinci maçı. Görmürsən, canlı yayındayım arazıda. Görürsünüz Azərbaycan Respublikasının vətəndaşları. Görürsünüz? Bəli. Görürsünüz? Görürsünüz? Bax burada. Yoldaşı saxtakarlıq edir. Yox, eləmi, eləmi, lazım deyil. Mən Azərbaycanın dövlət təhlükəsizlik orqanlarına müraciət edirəm. Mən Azərbaycanın Daxili İşlər Nazirliyinə müraciət edirəm. Burada yanımda Rüfət Səfərovdur. Mənə, təkəm, yaxınlaşıb gelir ki, arkadan tədir edin. Bəli, arkadan bizim, mənim ailəm saxtakarlıq edir ki, siz çəkmişsiniz, görüşəcəyik. Bu adamı, mən bu adamı koymayacağım. Mən bu adamı koymayacağım. Mən bu adamı koymayacağım. Hara gedirsən? Düş başınla. Düş başınla. Düş aşağı da. Düş aşağı da. Düş başınla. Düş başınla. Düş aşağı da. Düş aşağı da. Düş başınla. Düş aşağı da. Düş aşağı da. Düş aşağı da. Görürsünüz, bazı dikleri getirir. Narçı sözü, bu da kendin adam, bura kalan. Yok, ben sabırım, tehdit edin bizi beraber, tanımır. Görürsünüz, Muammer Ekberov'un gezdesinin burada olmasına göre Serdar Hamidov'un oğlunu maşından ezirler. Bak, böyle bir ülkede biz yaşlıyoruz. Benim maşınımı yolun ortasında saklıyorlar. Beni tehdit ediyorlar. Benim yanımdaki adamları təhdid edirlər. Benim yanımdaki müdafiəçi Rüfət Səfərovu təhdid edirlər. Və siz Azərbaycan dövləti buna susqun yanaşırsınız. Siz bilməlisiniz ki, bu ölkə qanuni ölkədir. Burada cinayətkarlığa, dini-fanatizmə, burada fanatizmə, tarih eylər onu paylaşsın. Tarih eylər bizim ölkədən mənim öz ölkəmdə yaşamaq hüququm yoxdur. Mən burada dayanmadan cinayətkarlarla məşğul olmalıyam. Müşahidəçilərim döyülüb, təqdir edilib. Hər birinin video faktları var. Hər birinin cinayətinə dair faktlarım var. Və mən buradan dövlətə müraciət edirəm. Azərbaycan dövlətinə müraciət edirəm. Əgər siz bu adamlarla bağlı tədbir görməsəniz, deməli bu adamlar daha böyük cinayətlər edəcək. Ona görə ki, bu bir prezident yaradır. Cinayət, terror, banditizm prezidenti yaradır. Maşını daldan saxlayın. Mən buna susan mətbuata müraciət edirəm. Mənim maşınımı axşam vaxtı və məntəqədən gəldiyim yerdə saxlayırlar, məni təhdid edirlər, mənim ətrafımdakı olan adamları təhdid edirlər. Böyük müdafiəçi dostlar, tərtərdə deputatlığa namizəd Şəhriyar Məcədənlə bərabər seçki prosesini müşahidə edirik. Şəhriyar bəyin, demək, müşahidəçiləri döyülüb. Bax bəy, Kamran bəy, gəl. Boğa-boğa çıxardıblar. Məntəqədən çıxanda bizi mülki geyimli.
Bəlkə də səs var, kurullar planı var. Səs yox, səs yox. Bağlı, bağlı.